Salam. Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin vasitəsilə Azərbaycan və Ermənistan liderlərinin sayca 4-cü görüşü keçirildi. Bu təfəkkür görüş də Azərbaycan diplomatiyasının növbəti qələbəsi sayıla bilər. Ermənistan tərəfinin müqavimətinə, görüşdən real nəticənin əldə olunmamasına, çalışmasına baxmayaraq ortada konkret nəticələr var. Bu nəticələri Milli Məclisin deputatı, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin üzvü Kamal Cəfərovla müzakirə edəcək. Kamal mənim, xoş gəlmişsiniz. Xoş gəldim Armen. Kamal mənim, bu sayca 4-cü görüş idi və Avropa İttifaqının post müharibə dövründə tərəflərin sülhə yaxınlaşdırılması istiqamətində atdığı adımları əvvəlcə gəlin şərh eləyək. Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin moderatorluğunda keçirilən bu üç tərəfli görüşlərin həm görüşlərin intensivliyi, görüşlərdə müzakirə olunan məsələlərin əhəmiyyətini və hər görüşdən sonra konkret nəticələrin əldə edilməsini nəzərə alaraq Avropa İttifaqı Şurası özünü post-konflikt sonrası sülhün əsas tərəfdaşlarından birinə çevirə bildi. Bilirsiniz, artıq Rusiya Federasiyasının moderatorluğu ilə bir neçə üç tərəfli görüş olmuşdu və o görüşlərdən sonra xarici kütləvi informasiya vasitələrində belə bir təəssürat var idi ki, Avropa İttifaqı Şurasına daha çox Ermənistan tərəfindən Paşinyanın müraciət əsasında baş tutmuşdu və burada Paşinyan niyyəti ola bilərdi ki, Qarabağın statusu məsələsi, çünki bilirsiniz, həm 9-10 noyabr tarixində imzalanan üç tərəfli bəyanatda cənab prezident çıxış etdi ki, artıq statusu yoxdur və ondan sonra da Rusiya tərəfində də bizim mövqe tam dəstəkləndi. Və bu istiqamətdən çıxış edən Paşinyan istiqaməti Avropa Şurası İttifaqına tərəf getdi, ancaq orada daha çox dalana dirəldi. Və orada Rusiya tərəfindən həyata keçirilən üç tərəfli görüşlər nəticəsində əldə edilən bir sıra razılaşmalar var idi, onların icrasını yubadırdı. Ancaq burada isə bunu yubada bilmirdi. Və həmin görüşlərin hər biri bizim xeyrimizədir. Misal üçün qeyd edeyim. Həmin görüşlərin heç birində nə Qarabağın statusu, nə də ATƏT Minsk qrupuna istinad yoxdur. Bu məsələ bitdi. İkinci, deməli, Rusiyanı özündən bir qədər də uzaqlaşdırdı və bilirsiniz, ikinci müharibə zamanı, böyük vətən müharibəsi zamanı həbs edilən erməni cinayətkarlar var idi və Azərbaycan dövlətinin rəsmi mövqeyi onların adlandırılması saxlanan ermənilər idi. Detained Armenians. Ancaq həm Ermənistan nümayəndəti Aşbada və müxtəlif yerlərdə onları müharibə əsirləri kimi təqdim etməyə çalışırdı. Çünki onlara bir qədər müəyyən üstünlüklər var beynəlxalq hüquqda. Ancaq həm Avropa İttifaqı Şurası, həm də ki, o görüşlərin nəticəsi yekun kommunikələrdə bu Azərbaycanın rəsmi mövqeyi olan saxlanan ermənilərə istinad edildi. Və Rusiya tərəfinə həyata keçirilən üç tərəfli görüşlərdən fərqli olaraq bu bəyanatlarda, kommunikələrdə birinci Ermənistan-Azərbaycan müharibəsi zamanı 3890-dan çox itkin düşmüş Azərbaycanlıların taleyi ilə bağlı müzakirələr gedir. Onlara bağlı istinad olur. Delimitasiya və demarkasiya ilə bağlı, bilirsiniz, bu digər bəyanatlarda da var idi, ancaq orada konkret işlər görülmürdü və orada ardıcılıq bir qədər fərqli idi. Delimitasiya, demarkasiya, o cümlədən sosial-iqtisadi münasibətləri və yekunda sülh. Ancaq Avropa İttifaqı Şurasıyla həyata keçirilən üç tərəfi görüşədə bu sıra ardıcılıq daha çox bizim xeyrimizə dəyişdi. Sülh imzalanır müqaviləsi və digər o düzdür sülh müqaviləsi üçün o delimitasiya, demarkasiya lazımdır, onlar sürətlənir proses və bütün bunlar hamısı Paşinyanın onun əleyhinə oldu. Özü bunu istədi, ancaq bu da daha çox dalana dirəldi və bu Rusiyada kimi deyildi. Məsələn, Rusiya gedə bilər, onlara müəyyən güzəşdə ola bilər, hansısa bir fəaliyyət olmayanda. Ancaq bu formatda isə artıq orada bunu hansısa bəhanələr gətirə bilmir. Kamal müəllim, mən səhər tezdən bu erməni telegram kanallarını adətən izləyirəm. Bugün də baxdım, dünən axşam Ermənistan Xarici İşlər Nazirliyi bir açıqlama yaymışdı və Ermənistan hakimiyyəti yenə öz ölkəsinin vətəndaşlarını aldatmaqla məşğuldur. Orada çünki müzakirə olunan məsələlərin arasına Dağlıq Qarabağ münaqişəsi sözünü calaq eləmişdilər onlar özlərindən və bugün telegram kanallarında artıq o ifşa olundu ki, Charles Michelin bəyanatında nə də danışıqlarda Dağlıq Qarabağdan söhbət getmir. Bundan başqa, sizin bayaq dediyiniz kimi, hərbi əsirlər əvəzinə saxlanılan şəxslər göstərilir. Çünki saxlanılan şəxslər bu müharibədən sonra saxlanılan və diversiya üçün Azərbaycan ərazisində soxulan şəxslərdir və artıq Ermənistan ictimaiyyəti də Ermənistan hakimiyyətinin bu yalanlarını ifşələməklə məşğuldur. Bilirsiniz, Ermənistanda erməni cəmaatı, xalqı Paşinyandan çox, daha çox cənab prezidentin çıxışlarını gözləyirlər.
Ona qulaq asırlar. Çünki Paşinyan yalan danışır və daha çox daxili auditoriya hesablanmış çıxışlar edir. Ritorikasında fərqli istiqamətlər götürür. Ona görə yəni təcrübəli deyil. Onlar həmişə bu cür manipulyasiyalara cəhd edirlər. Ancaq indi müasir informasiya dövrüdür. Avropa Şurası İttifaqının saytı var, internet səhifəsi var, kommunike yazılı formada orada paylaşılıbdır. Orada nə ATƏT-in Minsk qrupuna, nə Qarabağla bağlı hər hansı bir statusa və ya həmin o siz dediyiniz dırnaq arası müharibə əsərlərinə heç bir istinad yoxdur. Və bu görüşlərin ardıcılığına baxsaq, bu 4 görüş keçirilib də. Birinci görüş 14 dekabrda baş veribdi. Hər bir görüşdə artıq hansısa məsələ konkretləşir. Misal üçün, delimitasiya demarkasiyadan bağlı bu məsələlər Rusiya tərəfindən olan üçtərəfli görüşlərdə olsa da, artıq burada konkret çağırışlar var sərhəd komissiyalarının yaradılmasından bağlı. Və birinci görüşdə növbəti görüşün tarixi olmasa da, artıq ikinci görüşdə növbəti görüşlərin tarixi müəyyənləşdirilir. Və orada qeyd edilir ki, artıq 30 mart tarixində, ikinci görüş 4 apreldə olan hər iki tərəfin yüksək rütbəli şəxsləri artıq görüş var. Görüşüblər onlar Brüsseldə. Sülh anlaşmasına ilk dəfə istinad var, ancaq dəqiq tarix yoxdur. Bu dördüncü görüşün əhəmiyyəti ondan ibarətdir ki, artıq dəqiq tarix qoyulub. Bir ay içində hər ölkənin xarici işlər nazirləri görüşməli, sülh müqaviləsinin layihəsi üzrə işləməyə başlamalıdırlar. Və üçüncü, dördüncü görüşlərin isə digər görüşlərdən fərqi ondan ibarətdir ki, artıq burada konkret istiqamətlər var. Misal üçün, birinci, ikinci görüşdə bu istiqamətlər yox idi, başlıqlar, ancaq üçüncü, dördüncü görüşdə var. Misal üçün, sərhəd komissiyasının ilk görüşü yaxın günlərdə baş tutmalıdır. Qeyd olunub görüşlər, artıq üçüncü görüş oldu bu yaxınlarda. Növbəti dördüncü olacaq, o qeyd olunub bir ay içində. Brüsseldə də. Brüsseldə dördüncü orada olacaq, noyabrın sonunda. Sonra sülh müqaviləsindən bağlı üçüncü görüşdə tarix olması, artıq indi bir tarix var bir ay müddətinə. Və daha sonra sosial-iqtisadi məsələlərindən bağlı, Avropa İttifaqının hər iki tərəfə dəstək verməsindən bağlı, minaların təmizlənməsi, o cümlədən yenə də regional kommunikasiyaların açılmasından bağlı məsələlərə istinad var, çağırışlar var. Və hesab edirəm ki, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in moderatorluğunda keçirilən görüşlər və görüşlərin nəticəsində əldə edilən nailiyyətlər Azərbaycanın milli maraqlarına, milli mənafeyinə tam cavab verir və artıq bu məsələdə bir ölkə yox, yəni bu sülh danışıqlarında və ölkələrin birliyi tərəf kimi çıxış edir. Və əlbəttə isə bu da çox mühüm bir nailiyyətdir. Bu, Azərbaycan diplomatiyasının, İlham Əliyev diplomatiyasının nailiyyətidir. Kamal müəllim, bu sülh müqaviləsinin mətni üzərində iş başlayacaq, amma indidən belə görünür ki, sülh müqaviləsi Azərbaycan tərəfinin irəli sürdüyü və Ermənistanda qəbul etdiyi prinsiplərə uyğun olacaq. Bundan əvvəlki görüşdə artıq bilinirdi, Azərbaycan tərəfi 5 təməl prinsip irəli sürmüşdü və bu təməl prinsiplərdə ilk gündən Azərbaycanın beynəlxalq hüquqa istinad etdiyi prinsiplərdir və həmin o prinsiplərdən sonra da Ermənistan tərəfində yüksək səviyyəli rəsmi şəxslər Paşinyana daxil olmaqla bu prinsipləri qəbul etdiklərini dedilər. Və sülh müqaviləsi isə həmin o prinsiplər üzərində qurulacaq. Düzdür, indi sülh müqaviləsi biraz geniş xarakter daşıyır. Orada bütün humanitar məsələlər, sosial məsələlər, iqtisadi məsələlər, siyasi məsələlər, orada erməni icmasının Azərbaycan xalqının asimilasiya olması məsələləri və bütün məsələlər ehtiva olunacaq və onların ardıcılığı müəyyən ediləcək. Ancaq mühüm odur ki, baxmayaraq ki, 2 il yarımda bu sülh məsələsi müzakirə olunur. Ancaq ilk dəfədir belə dəqiq tarixlə real bir işin başlanılması nəzərdə tutulubdur. Məsələn, Rusiya tərəfindən edilən üçtərəfli görüşlərdə onların perspektivində sülh ən sonda olmalıydı. Yəni, bütün bu iqtisadi kommunikasiyalar, sosial kommunikasiyalar, delimitasiya, demarkasiya və ən yekündə sülh olmalıdır. Ancaq bu görüşlər isə nəticəsində sülh daha əvvələ gəlibdir. Bu, Azərbaycan onsuz da dəfələrlə bəyan edib ki, biz ermənilər üçün bütün xalqların hansı hüquqları varsa, hansı azadlıqları varsa onları təmin eləməyə hazırıq. Sadəcə olaraq həm Paşinyan daxili bu qarışdırıcı qüvvələrdən ehtiyat eləyir. Bizdə olduğu kimi orada da dövlət xəttinə, dövlət siyasətinə qarşı çıxan qüvvələr var. Və mən hesab edirəm ki, hər şeyə mani olan Paşinyanın bu qorxusudur. Əlbəttə, bilirsiniz, Azərbaycan multikultural dövlətdir. Azərbaycanda
nəinki etnik qruplar, bütün dinlərə məxsus olan şəxslər, etnik qruplar həmişə sülh içində yaşayıbdır. Yəni siz indi biz televiziyada çıxış edirik, ancaq insanlarımız da bunu çox yaxşı bilir. Bizə xarici ölkələrdən də gəlirlər, yaşayanlar da var. Heç vaxt Azərbaycanda etnik formada, dini formada hər hansı bir konflikt ümumiyyətlə olmayıbdır. Həmişə insanlar bir-birindən sülh, mehribançılıq içərisində yaşayıblar. Və o cümlədən erməni icmasının da əlbəttə Azərbaycan vətəndaşı kimi, onlar Azərbaycan vətəndaşlarını qəbul etdikdən sonra da onların hər bir Azərbaycan vətəndaşının hüquqları necə müdafiə edilir, onların da hüquqları müdafiə ediləcək. Ancaq bilirsiniz, Paşinyanın sosial dəstəyi çox azdır. Və hər bir mərhələdə bu görüşlərdən sonra gördünüz də görüşə necə məyus formada çıxdı, getdi və düzünlə bu şəkillərdə də görünür. Bədən dili eksperti deyiləm, amma görsə cənab prezident boyu ucadır, qaməti şuxdur, gülümsəyir. Özgüvəni var. Bəli, hətta orada məşhur bir şəkil də var, Paşinyanla görüşür. Məncə ilk dəfə görmüşəm bu görüşü. Bilirsiniz, cənab prezidentin məşhur bir ifadəsi vardı. Nə oldu Paşinyan? Mənə gəlir ki, burada isə növbəti şəkildə isə burada deyir ki, darıxma Paşinyan, bezə döz, yaxşı olacaq. Bu artıq cənab prezident tamam başqa bir formatda təqdim edir bunu və hesab edirəm ki, bu Avropa İttifaqı Şurasında bu məsələdə vasitəçi olmağı, vasitəçilərdən biri olmağı prosesin tam xeyrinədir. Deməli, artıq sentyabr ayıdır və noyabrın sonunda növbəti görüş planlaşdırılır. Bu iki aydan bir az artıq müddəti necə gözləyirsiniz, necə proqnozlaşdırırsınız, nə baş verəcək bu müddət ərzində? Bilirsiniz, bu hazırda Sərhəd Komissiyasının 4-cü görüşdə olacaq noyabr ayında. Qeyd olunubdur burada noyabrın sonunda. O cümlədən Xarici İşlər Nazirliyində görüşü noyabr ayında nəzərdə tutulur. Yəni bir ay içində, daha doğrusu oktyabrda və yenə də qeyd etdiyim kimi bütün bu görüşlərdən fərqli olaraq birinci, ikinci, hər görüşün sonunda artıq növbəti görüşün tarixi müəyyənləşdirilir. Məsəl üçün 4-cü görüşün nəticəsində 5-ci görüşün noyabrın sonunda alınması, nəzərə tutulması planlaşdırılır. Bu isə deməkdir ki, artıq bu iki ay ərzində hansı ki bu delimitasiya, demarkasiya bağlı hansı konkret işlər olmalıdır, sülh müqaviləsinin bu ana xəritəsi olmalıdır, onlar hamısı hazır olacaq və müzakirə ediləcək. Charles Michel'in bu prosesdəki rolunu da gəlin şərh eləyək, çünki bu onun vasitəçilik ümumiyyətlə çətin bir prosesdir və Charles Michel bu müddət göstərir ki, çox peşəkarlıqla bunun öhdəsindən gəlir. Bilirsiniz, Avropa İttifaqı ölkələrinin öz maraqları var. Necə Azərbaycan Respublikasının, Azərbaycan dövlətinin milli maraqları var, hər bir ölkənin milli marağı var və xüsusilə də böyük birliklərin. Ukrayna müharibəsinə qədər biz hər hansı bir xüsusi cəhdlər görmürdük. Ancaq Ukrayna müharibəsindən sonra Avropa İttifaqı Birliyi başa düşdü ki, Avropa Birliyi başa düşdü ki, artıq onların müharibədən sonra, sərhədlər bağlanandan sonra, enerjinin qiyməti qalxandan sonra Çinə nəqliyyat regional kommunikasiya vasitələri, o cümlədən enerji məsələsində alternativlər lazımdır. Yəni burada təkcə həlak olan Ukraynalılar, Rusiyalılar, onların ailələri zərər çəkmir. Artıq hər bir Avropalı öz həyatında, öz evində, öz cibində bunu hiss etməyə başlayır. Bəli, misal üçün biz Avropa Şurası Parlament Assambleyasında orada deputat həmkarlarımızla müxtəlif ölkələrdən görüşürük. Misal üçün Avstriyalı deputat dedi ki, onun ödədiyi illik evinin bütün kommunal xərcləri 6000 evroya yaxındır illik və bu deyir son 6 ayda 2 dəfə qalxıbdır. Və əlbəttə onlar da bu maraqları var, ancaq mühüm olan odur ki, Prezident İlham Əliyev bu maraqları şərtləndirə bilibdir. Vaxtında TAP-TANAP layihəsi olmasaydı, regional kommunikasiya layihələri olmasaydı, enerji layihələri olmasaydı, Azərbaycan bu qədər onlar üçün cəzbedici görsənməzdi. Bir uzaq görən siyasət deyəndə bunu nəzərdə tuturuq. Bəli, Azərbaycan... Belə deyəndə çoxları bəlkə də anlamır, amma proseslər göstərir ki, doğrudan da bu uzaq görən siyasət gətirir bu gün Azərbaycanın üstün mövqəyə çıxardı. Charles Michel Azərbaycanın qara qaşına gözünə aşıq olmayıb ki, özü görsünüz, Şuşada tədbir oldu. Misal üçün, ABŞ və Fransa səfirləri iştirak etməyiblər orada bugünə qədər və diplomatlar hansısa formada iştirak etməyibdir. Biz sadəlövh deyilik. Biz yaxşı başa düşürük ki, onların öz maraqları var. Amma o maraqları biz şərtləndiririk. Biz öz maraqlarımızı təmin etmək üçün onların da maraqlarını nəzərə alaraq cəlb edici bir imkanlar yaradırıq. Və bunun nəticəsindədir ki, bugün Charles Michel pozitiv reaksiya var. O görüşdə ola bilərdi, yaza bilərdir onlar erməni əsirləri. Ola bilərdi, bizə bir dəfə deyərdi ki, hərbi əsirləri istinad eləmişsiniz və ya hansısa formada statusdan biz imtina edirik görüşlərdən. Amma görürsünüz, bu görüşdə pozitiv gedir. Ona görə ki, cənab prezident o şərtləri
ilkin formada yaradıbdır. Bu ifadələrlə bağlı bu keçmiş Ermənistan-Azərbaycan münaqişəsi və indiki sülh prosesi Avropa tərəfindən Cənubi Qafqazda sabitlik kimi qəbul olunur. Baxmayaraq ki, Cənubi Qafqazda başqa həll olunmamış münaqişələr var. Bu münaqişə artıq nizamlanıb, həll olunub, qalıb sülh prosesi. Və bu Azərbaycanın bölgədəki nüfuzunun məncə göstəricisidir ki, Avropa Azərbaycanın içində olduğu bu prosesi Cənubi Qafqazın bütövlükdə Cənubi Qafqazdakı sülh və sabitliyin əsas qarantı hesab edilir. Biz ümumiyyətlə Qafqazın lideri İlham Əliyevdir. Qafqazın həm iqtisadi baxımdan, sosial baxımdan aparıcı öndə olan dövlət Azərbaycandır və Cənubi Qafqazda, ümumiyyətlə Qafqazda sülhün açarı İlham Əliyevin əlindədir. Onlar da bunu çox gözəl başa düşürlər. Onlar başa düşürlər ki, Prezident İlham Əliyevin bu sülh üçün və ümumiyyətlə regionun sosial rifahı inkişafı üçün əlində mühüm imkanlar var və onlar da ona görə də bu cənab prezidentlə görüşlərində və bunu nəzərə alırlar və ona görə də bu görüşlər bu formada pozitiv edir. Adətən Avropa Şurası Parlament Assambleyasının sessiyalarında erməni tərəfi bu dırnaqarası hərbi əsirlərlə bağlı manipulyasiyalar edirdilər və Azərbaycan tərəfi cavab verməli olurdu. Sizcə bu görüşün nəticəsi həm də Avropa Şurasındakı mövqeyə təsir edəcəkmi ki, hərbi əsir yoxdur? Tam səmimi deyim, biz Avropa Şurası Parlament Assambleyası bir qədər fərqli platformadır. Orada gələn deputatlardır və o deputatlar isə, misal üçün, Ermənistanın həm müxalifət deputatları, həm hakim partiyanın deputatları iştirak edir və onların da öz daxili gündəliyə hesablanmış ritorikaları olur. Misal üçün, onlar çıxışlar edirlər, çıxışdan dərhal sonra zaldan çıxıb telefonla danışırlar ki, məsələn, məlumat verirlər, ya deyirlər, bax, görüncə çıxış elədim. Yəni, bunların bu formatı budur. Ona görə orada müəyyən problemlər olur və orada səs vermə olur. Misal üçün, bax, hərbi əsirlərlə bağlı bizdə bir qətnamə oldu. Həmin o qətnamədə orada səs çoxluğundan onları həmin məsələni saxlaya bildilər. Ancaq mühüm olanıdır ki, bu görüşlərin nəticəsi artıq bu mühüm və etibarı tərəfdaş olduğundan Şarl Mişel moderatorluq ilə keçirilən görüşlər. Və o görüşlər də əlbəttə ki, təsir edir. Biz bu görüşlərin nəticəsinə uyğun olaraq həmin orada bütün deputatları məlumatlandırırıq, onlara məlumat veririk. Çünki bu Aşmanın mandatı deyil. Bu sülh müqaviləsi, hansısa iki ölkə arasında olan münasibətlərin hansısa formada yaxınlaşdırılması onların mandatı deyil. Və ikincisi də ki, erməni tərəfi də özü maraq göstərmir. Biz sonuncu plenar iclasda Səməd Seyidov, Azərbaycan nümayəndəsinin rəhbəri təklif etdi erməni tərəfinə. Oturaq, özümüz görüşək. Tərəfsiz, birbaşa. Onlar imtina elədilər. Aydındır. Aydındır. Kamal müəllim, çox sağ olun, gəldi studiyamıza və dünənki bu mühüm görüşü şərh elədiniz. Milli Məclisin deputatı, Avropa İttifaqı, Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin üzvü Kamal Cəfərovla Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın başnaziri Nikol Paşinyan arasında post-müharibə dövründə keçirilən sayca 4-cü görüşün nəticələrini müzakirə edirdik. Studiyamızda müzakirələrimiz bundan sonra da davam edəcək. Hələlik.